Sevgilim, ateşin odlara mənim. Mən dedim salacaq, sən dedim salmaz. Məhəbbət dünyada müqəddəs olub, mən dedim qalacaq, sən dedin qalmaz. İşkinə vermişəm dinim anımı. Günahkar qulunam köhmə qanımı. O qara gözləri mənim canımı, mən dedim alacaq, sən dedin qalmaz. Azahlı, nəymiş saça qarmağı? Ömrünə keçdi mi tali qarmağı? Ömrüm dolan çağı, qocalıq çağı, mən dedim olacaq, sən dedin olmaz. Qarək olsun. Nədəndir sözümə cavab verəmə? Nədəndir sözümə cavab verəmə? Həm cəmal göstərib, düz göstərməmək.